يا بني أقم الصلاة وأمر بالمعروف وانهى عن المنكر واصبر على ما أصابك. Ey oğlum, namaz qıl. Yaxşını əmr et. Pisdən çəkindir. Və başına gələnlərə səbr et. Deməli, bu onu bildirir ki, əgər sən namaz qılacaqsansa və yaxşını əmr et, pisdən çəkindirəcəksənsə, səbrə ehtiyacı olan işlərlə qarşılaşacaqsan. Bu mütləqdir. Ona görə insanın üzərində düşən nədir? Səbrlə qarşılaması. Və Allah Teala buyurur ki, İn tasbiru və tətəqu لَا يَضُرُّكُمْ كَيْدُهُمْ شَيَّا Əgər siz səbirli və təqvalı olsanız, onların hiləsi sizə heç bir zərər toxundurmaz. Yəni, düşmənlər həmişə ilə qurub. Xüsusən də bidət əhli, bidət əhlinin sifətlərindəndir ki, həmişə soltan, soltandan istifadə edirlər. Bax, bütün tarix boyu, İbn Teymiyyədən götürmüş, sonra ondan da əvvəl Əhməd Məhəmməd Rəhməlullah, həmişə bidət əhli xəlifənin ətrafında olaraq əhlüsünlə vurmaya çalışır. Əlhəmdülillah, həmişə də Allah-u Teala əhlüsünləni izzətləndirib, doğru yolda olduğuna görə, səbir etdiyinə görə, hətta onlardan biri, o vaxt imtiyyə mənə dövdə İbn-i Mahlub adında birisi, biz de, əlimizdə imkan olanda, əlimizdəki imkanları əsirgəmədik de, İbn-i Teymiyyəyə zərər toxundurmaq üçün. Amma deyir, o əlinə imkan düşəndə deyir, bizdən keçdirir. Ona görə İbn-i Teymiyyə rəhməhullah nədir? Deyir ki, əhlüsünnə ə'ləmun nəsi bil haqq. İnsanlar içərisində haqqı ən yaxşı bilən və arhamun nəsi bil xalq və insanlara ən rəhimli olan kimsələr. Əhlüsünnə həm elmi var, həm də mərhəmətlidir. Amma deyir, bidət əhli isə insanların ən zalimi, ən cahilidir. İndi cahildirsə, zalimdirsə, sən nə gözləyəcəksən? Yəni, bunu bilməyin, yəni faydası nədir? Faydası ondadır ki, və onun etdiyi qeyri-adi hərəkətlər sənə təsir eləmir. Və ona görə İmtiyyəm Rəhməllə buyur ki, insan insan olaraq ümumiyyətlə zalim və cahildir. İnnehu kəna zalumən cəhul, Allah təala Quranda buyurur. İnsan zalim və cahildir. Deməli, sən insanla davrandığın zaman ona baxırsan insan olaraq. Yəni, bidət əhlində də həmən sifətlər var. Zalimdir, cahildir. Və görsən ki, bu insan zülm elədi, cahili elədi. Deyirsən, insandır da, yaxud da bidət əhlidir də. Amma nə vaxt ki, insan yaxşı əməllər ondan ortaya çıxır, deyirsən ki, əlhəmdülillah, ucu düzəlir. Düzəlir artıq. Deməli, nə qədər ki, insan insan olaraq qalıb və həmçinin bidətə yönəlib, onlarda olan sifətlər nədir? Zülüm və cahildir. Amma insan imanla və Peyğəmbər s.ə.v-in yolunu tutmaqla inşallah onların hər birisini aşır, keçir. Yəni, Allah-u Teala yəni, hər birimizi xeyri müvəffəq eləsin. Peyğəmbər s.ə.v-in sünnəsi yol üzərində sabit eləsin. Və kim ki sünnəyə, İslam'a pislik etmək istəyir, Allah-u Teala onların özlərinə çevirsin. Amin. Və eşitib sözünün yaxşısına tabi olanlardır. Amin. İxlasla.com saytı tərəfindən təqdim olundu.